Necəsiz? Siz günü sizinlə qalmaq istəyəcək, yəni ki, onun şəxsi fikrini soruşsalar, Günel də, yəni ki, sizin qızınız sizinlə qalmaq istəyəcək, yoxsa Frəngizlə? Günel mənim yanımda da qalıb. Günel deyib, mama, sən istəmişəm. Sən də istəyəcək. Yəni ki, sizin yanınızda qalıb deyəndə ki, bu illər sonra, qovuşduqdan sonra bir yerdə qaldı. Bəli, Səmin bir neçə günü? Bəli, 3 günüydü, 4 günüydü təxminən mənim yanımda. Xoşqadam xanım, çox sağ olsun, Allah razı olsun. Şərait yaradı. Yəni ki, Frəngiz xanım icazə verdi də, o da. Bəli, onlar özləri öz aralarında razılaşdılar. Xoşqadam xanım da elə bil onun şeyinə düşdü. Elə bil o mənə müsaadə elədi. Elə bil onu müsaadə, icazə verdi. Bəli, bəli. Orada da qalmışdı ki, mən uşağımdan razı. Mən uşağım məni istəyir. Mən razıyam, əminəm. Günel özü dedi ki, sizə bəli, mən səndən qalmam. Xoşqadam xanımın özünə də. Yox, özünə yox. Mən ki sual verim ki, Günel özü sizə dedi ki, həmişəlik sizinlə qalmaq istəyir. Bəli, mənə dedi ki, həmişəlik mən sizi istəyirəm, səni istəyirəm ana. Bəli. Atasına da deyib. Səbəbin nə göstərdik? Yəni ki, illər Səbəbim, sonra yəni, ilk dəfə gördüyü o, qadından axı hər adam razılaşmaz ki, qalsın. Amma mən bunu sana deyim ki, sadəcə o uşaq da mənim yanımda qalanda mənə dedi ki, mama, səni istəyirəm. Yəni ki, siz gec tez nə olursa olsun Güneli istəyirsiniz ki, sizlə qalsın. Bəli, mən uşağımı burada da məhkəməyə də mən xoşqadam xanıma demişəm, mən uşağımı aparmayınca buradan gedəsi deyiləm. Bu gündə ilk tanışlıq məhkəməsi olubdu. Bəli, onun cavabını istəmədim, istədim. Mənə dedilər deyəcək. Yəqin ki, növbəti günlərdə deyəcəyik, növbəti efirlərdə deyəcəyik. Bəs oğlanın aqibəti necə olacaq? Oğlanın da getdim çəkilişinə. Gördük, hə, bəli, hamı bəli, gördü. Sizə gəldim, uşağım təhqir altındadır, bəli. Təhqir yox, təzik. Təzik, üzr istəyirəm. Təzik, təhqir başqa şeydir. Siz təzik, bayaq efirdə də dediniz, təzik. Təzik. Sizə elə gəlir ki, ona təzik göstərirlər. Bəli, nə üçün? Bəli, nə üçün o kompüterdə, şeydə də, o görüntüdə də görsədəndə o uşağın yaxasını tutub çəkməyi də el millət də baxdı ona. Burada da hə, deyirlər. Siz Skype-la qoşulmağı deyirsiniz. Bəli, bəli. Orada da onu gözümüzlə də gördük. Orada məqsədləri ki, nədir? Səbəbləri budur ki, uşaq belə mən öz nəzərim, öz fikrimi deyim ki, uşağımı qorxudurlar. Yəni ki, siz deyirsiniz ki, illər sonra belə kobud şəkildə desəm ki, peyda oldunuz və istəyirsiniz ki, uşaqların hər ikisinin həyatını darmadağın eləyib ikisini də yanınıza aparasınız. Üzr istəyirəm, mən istəmərəm ki, onların həyatları puç olsun. Amma mən elə nə də mən peyda belədim, mən imkanım olayım. Mən orada sizə də demişəm. Bizə dənə mənim arxamda adamım, öz bacım mənim quyumu qazdı. Ailəniz də sizdən imtina edib. Bəli. Niyə mənim orada da yurdumun, mülkümün kağızı da verməndə? Siz iddia edirsiniz, o həmin mülkə görə ailəsindən imtina edib. Bəli, mən özümün mülkünə şikayətim var. İndi bəy Frəngiz xanıma sözlər nə demək istəyirsiniz? İzləyir burada. Allah razı olsun. Allah ona nətər deyim. Belə canına can sağlığı versin bugünkü gündə. Mən ondan inciliyim yoxdur. Mən gəldiyim günə öz fikrimi sizə çatırım ki, mən fikirləşdim ki, ona mən nətər deyim, belə çox təşəkkürümü bildirəm buna. Amma yəni o elə axıra çatırdı ki, qobudluqla hərəkət etdi. Bunu da sizə mən. Siz bəli, məcbur etdi. O qobudluğu Frəngiz xanım edir. Bəli, bəli. Mənə o sən nətərdi? Onun inciliyim yoxdur. Razı, Allah razı olsun. Başa çatırım. Amma hərəkətli qobudluğu sizin xoşunuza gəlmədi. Bəli, onu mən yaxınlaşdım. Mən onu nətər deyim? Heç elə bilərəm ki, balamın anası deyil, yəni elə bir qohumu qərəbəm kimi onu əhd elədim, yaxınlaşdım. Bunu da deyim sizə. O da sizi geri çevirdi. Bəli, o geri sinəmdən tələdiməyi. Bir də ki, orada mənə ki, deyir, sən analıq haqqını alal etmirəm. Mənim bəxt efirdə də dedim. Mən sadəcə mənim gücüm çatsaydı, şəraitim olsaydı, bacılarım mənə o zulümü etməsəydilər, balalarım bugünkü gündə mənim dizimin qırağında olardılar. Dizimin qırağında olardılar. Amma Zıraqçanın biri xəstələrində gələrdim, deyərdim, Xoşqadam xanım, mənim balamın bir dənə bir yerində piçini. Qızımdan bir dənə artıq dərəcədə xahiş edirəm ki, mənə dedikləri sözü təkrar orada etsin. Filanını da, şeyini də nətər deyim sizə belə. Qərarını versin. Bir dənə günə gəlib sizinlə qalsa, sonra sizdən imtina eləsə nə olacaq? Olmayacaq. Belə şey həyatı boyu olur. Axı Frəngiz xanım ona gözəl həyat bəxş eləyib, hər şəraiti olan həyat. İstəyirəm, mən istəmirəm kimisə dalından danışam. Verib, çox sağ olsun. Amma bunu da o, ona, mən indi görsən, mənə çoxları sual verir. Yaxşı, sizə soyuqdur, görürəm, gəlin, i̇şte başa düşdük. Bir dənə mən bir sözümü deyim, deyim qadan. Tez edin. Mən ondan bir dənə xahişim odur ki, artıq dərəcədə xahişim odur ki, o, gördün, oğlumun nətəri sevgi veriblərsə,
mənim uşağım onlardan əl çəkmədi da. Bunu mən açıqca deyirəm. Siz etiraf eləyirsiniz, hə? Bəli, mən etiraf... Bayaq deyirdiniz, təzik altındadır və deyirsiniz ki, sevgi veriblər. Təzik altındadır, mən düzgün başa düşün. Amma ki, orada hamı da mənə sual verir ki, o uşağa sevgi verilib ki, mən sözümün canını deyim sizə. Ona sevgi verilib ki, deyir. Sevgini siz verə biləcəksiniz indi Güneylə oğlunuza, doğruza. Verərəm, hələ artıqlamasınla. Hə, lap yaxşı, lap yaxşı. Qızıma da ondan da xahiş edirəm ki, qızıma qarşı da deyirəm, yəni ifadəmi, sözümü də çatdırım ki, bala, məni seçirsənsə, açıqca, aydın aşkarca deyək, qoy hamı da işini bilsin. Yaxşı, mən oldu. Mən də onu kim, anasını da çox sağlayıram. Son qərar məhkəmənin qərarı olacaq. Bəli, sabah. Gəlin, gəlin, keçin, gedin. Mənə çıxışım çox hörmətləri keçdi.